Salam, hörmətli uşaqlar. Mən 216 nömrəli tam orta məktəbin rəqəmsal bacarıqlar müəllimi Cəbrayılova Vüsalihə. Bu günləri sizlərlə 3-cü sinif mövzusu olan qrafik redaktorun yeni alətləri mövzusunun izahına baxmaq istəyirəm. Mövzu izahına keçməmişdən öncə biz sizlərlə ötən tədris illərində də qrafik redaktorlar mövzusunu müzakirə etmişdik və orada müxtəlif açıqcalarmı deyim, müxtəlif şəkillərmi deyim, yaratmışdıq. Gəlin yadımıza salaq görək. Qrafik redaktor nədir və nə üçün istifadə olunur? Biz bilirik ki, kompüterdə istifadə üçün, kompüterdə işləmək üçün istifadəçiyə bir neçə proqramlar kömək edir. Bu proqramlardan biri də qrafik redaktor idi. Tutaq ki, gəlin digər proqramları da yadımıza salaq. Tutaq ki, biz hər hansı bir internetdə axtarış etmək istəyirdik. Bizim köməyimizə Google proqramı çatırdı, yəni Google brauzeri çatırdı. Sonra tutaq ki, hər hansı bir hesablamalar aparmaq istəyirik. Bizim köməyimizə kalkulyator proqramı çatırdı. Tutaq ki, hər hansı bir mətn yazmaq istəyirik kompüterdə. Biz Notepad və yaxud da Word proqramlarından istifadə edirdik. Demək, dediyi proqram nədir? İstifadəçiyə kompüterdə informasiya ilə işləmək üçün kömək edən alətlərdir. Yaxşı, qrafik redaktor nə idi? Qrafik redaktor isə kompüterdə şəkillər çəkmək üçün, şəkillər yaratmaq üçün istifadə olunan proqram idi. Yaxşı, gəlin baxaq görək. Biz qrafik redaktorda işlərkən bizə hansı alətlər, hansı fiqurlar, hansı alətlər kömək edir? Biz bilirdik ki, Paint-də şəkil çəkmək üçün müxtəlif alətlərimiz var. Tutaq ki, hər hansı bir fiqur çəkmək istəyirəm. Üçbucaq, dördbucaq, dairə, ulduz. Bu fiqurları çəkmək üçün mənim fiqurlar adlı bölməm var idi və həmin fiqurlardan istifadə edirdim. Tutaq ki, həmin fiqurların içini rəngləmək istəyirəm və yaxud da şəkilimin arxa fonunu rəngləmək istəyirəmsə, doldurma alətindən istifadə edirdim. Tutaq ki, hər hansı bir şəkildə fırça zərbələri vurmaq istəyirəmsə, fırça alətindən istifadə edirdim. Tutaq ki, hər hansı bir şəklin fiqurunu səhv çəkmişəm və yaxud da istəmirəm həmin fiqur orada olsun. Həmin fiquru silmək üçün və yaxud da səhv çəkilən hər hansı bir nüansı silmək üçün pozan alətindən istifadə olunurdu. Sonra mətn alətimiz var idi. Hər hansı bir şəklimizin üzərinə mətn, söz, cümlə əlavə etmək istəyəndə mətn alətindən istifadə edirdik və son olaraq da rənglər palitramız var idi ki, biz də buradan şəklimizi boyamaq üçün hansı rəngi istəyirdiksə, həmin rəngin üzərinə toxunmağımız kifayət edirdi. Deməli, bir də təkrarlayaq. Hansı alətlərimiz var idi? Doldurma aləti, mətn aləti, fiqurlar, pozan, fırça və rəng alətlərimiz var idi. Bugünkü mövzumuz qrafik redaktorun yeni alətləridir. Yeni alət nədir uşaqlar? Biz sizlərlə bugünə qədər kompüterdə demək olar ki, Paint-də açıqca çəkmişik. Hər hansı bir fiqurun şəklini çəkmişik. Ev şəklimi deyim, mənzərə şəklimi deyim, bayraq şəkilləri çəkmişik, müxtəlif. Yəni bunların hamısı sadə və primitiv şəkillər idi. Bu günləri biz sizlərlə komiks anlayışını keçəcəyik. Komiks nədir uşaqlar? Tutaq ki, siz hər hansı bir Paint-də işləməsəz də, kitablarda şəkillərin üzərində bir-biri ilə yazılan, bir-biri ilə ünsiyyət quran, dialoq quran şəkillər görmüsünüz. Baxın, burada elə nümunə olaraq bizə 2 dənə oğlan şəkli verilir və onlar ingilis dilində bir-birləri ilə nə isə müzakirə edirlər. Baxın, məhz bunlar komiks adlanır. Komiks şəkillərdən ibarət hekayədir. Komiks nədir? Şəkillərdən ibarət hekayədir. Biz bu günləri sizlərlə qrafik redaktorda komiks çəkmək üçün bizə hansı alətlər lazımdır? Bu barədə müzakirə edəcəyik. Komiksi çəkmək üçün dediyimiz kimi Paint redaktorundan istifadə edirik və bizə baxın, belə bir komiks verilir. Gəlin baxaq görək bu komiksi çəkmək üçün bizə nə lazımdır? İlk öncə biz ekranımızı düz xətt vasitəsilə 3 hissəyə bölməliyik. Görürsüz? Burada çünki 3 hissəyə bölünüb. Düz xətt fiqurlardan düz xətti seçib ekranımızı 3 hissəyə bölə bilərik. Sonra mətn alətimizdən istifadə edərək, daha doğrusu mətn alətindən öncə nə etməliyik? Arxa fonumuzu boyamalıyıq.
Bunun üçün doldurma alətindən istifadə edə bilirik. Rənglərdən yaşıl rəngi seçirik və doldurma aləti ilə şəklimizin arxa fonunu yaşıl rəngə boyayırıq. Sonra mətn aləti vasitəsilə hər səhər mən sözünü bura qeyd edirik. Bu birinci hissəmiz. İkinci hissədə yenə nə edə bilərik? Mətn aləti vasitəsilə 8:00 sözünü yaza bilərik. Necə gözəl bir gündür, hamıya günaydın sözünü də mətn aləti ilə yaza bilərik. Bəs yaxşı, çubuq adamımızı nə vasitəsilə çəkə bilərik? Dairədən, fiqurlardan dairə seçə bilərik. Komiksimizin, daha doğrusu çöp adamımızın baş hissəsini çəkə bilərik. Karandaş vasitəsilə ona 2 göz qoya bilərik və ağzını çəkə bilərik. Yenə düz xətt vasitəsilə də ona bədən və qollarını çəkə bilərik. Mətnin də yazıldığı bu fiqur hazır standart şəkildə Paint redaktorunda fiqurların içərisində var. Digər üçüncü hissəni də eyni qayda ilə 8:05-i mətn aləti ilə yaza bilərik. Bəs evə nə zaman gedəcəyimi mətn aləti ilə yaza bilərik. Yenə də çöp adamımızı fiqurların vasitəsilə fiqurlardan istifadə edərək çəkə bilərik. Yəni uşaqlar, komiks bir də xatırladaq. Komiks nədir? Komiks Paint-dən müxtəlif alətlərdən istifadə edərək şəkillər üzərində hər hansı bir hekayə qurmaqdır. Və yaxud da siz müxtəlif necə deyim, hekayələr də qura bilərsiniz. Bu sizin öz yəni təxəyyülünüzə qalmış bir nədir? Öhdəlikdir. Baxın, burada dedik. Nə edə bilərik? Komiks çəkmək üçün. Komiks çəkmək üçün rəsm lövhəsinin ölçüsünü seçə bilərik. Lövhəni bloklara, yəni hissələrə bölə bilərik. Hər blokun içinə nə çəkmək istəyiriksə, onu yerləşdirə bilərik. Baxın, burada da bu şəkillərdə də həmin göstərilir. Burada lövhənin enini dəyişə bilərik, hündürlüyünü dəyişə bilərik, ün və hündürlüyü eyni vaxtda dəyişə bilərik. Baxın, burada görürsünüz, xırda detalları çəkmək üçün lövhəni balacalaşdıra bilərik ki, daha aydın görünsün. Baxın, burada böyüdücü aləti var. Baxın, burada böyüdücü aləti nəyə kömək edir? Böyüdücü aləti ilə alətin köməyi ilə şəkli yaxınlaşdıra bilərik. Və yaxud da aşağıda burada 100 işarəsi görünür. Bax, bunun vasitəsilə də ekranı, şəklin ilkin miqyasını böyüdüb kiçildə bilərik. Sonra rənglərdən əgər hər hansı bir yoxdursa, biz rəngləri redaktə et düyməsinə basıb, burada nə edə bilərik? İstədiyimiz rəng tonunu seçə bilərik. Tutaq ki, biz yaşılın hər hansı bir tonunu istəyiriksə, rəngləri redaktə et sözünün üzərinə basırıq və qarşımıza belə bir lövhə çıxır. Həmin lövhə vasitəsilə də nə edə bilərik? İstədiyimiz rəng tonunu əlavə edə bilərik. Baxın, burada da palitranın dəyişdirilməsidir. Baxın, görürsünüz, burada rənglər yaşılın hər hansı bir tonunu seçib və həmin palitraya əlavə edib. Deməli, rənglər var. Bu zaman rənglər palitrası iki növə bölünür. Əsas rənglər və əlavə rənglər. Sizin əlavə etdiyiniz rənglər, yəni yeni rənglər ora əlavə olaraq qeyd olunur. Rəng əlavə etmək üçün dediyim kimi lazımi rəngi seçmək lazımdır. Sonra onun daha parlaq, daha tünd olduğunu seçə bilərik. Baxın, bu hissədən hansı tonu istəyiriksə, tonunu müəyyən edə bilərik. Sonra dəstəyə əlavə et düyməsinə basırıq. Sonra da ox düyməsini klikləyirik və bu rəng həmin palitraya nə etmiş olur? Əlavə edilmiş olur. Sonra gəlin belə bir nümunəyə baxaq. Bu rəsmi yaratmaq üçün hansı alətlərdən istifadə olunur? Gəlin şəkli biraz müzakirə edək. Biz bilirik ki, arxa rənglər fırçanın vasitəsilə çəkilib, görürsünüz. Fırça alətinin köməyi ilə çəkilib və burada rənglərdən istifadə olunub. Yeni rənglər var, görürsünüz. Yaşılların müxtəlif tonları var. Sarı rəngdə gözlər çəkilib. Burada heç bir mətn, yəni söz yoxdur. Deməli, mətn alətindən istifadə olunmur. Deməli, şəkli çəkmək üçün bizə nə lazımdır? Yeni rənglər lazımdır. Dediyim kimi yaşılın müxtəlif tonları var. Standart rənglər lazımdır. Çünki palitramızda olan standart sarı rəng var burada. Fırça lazımdır bu arxa fonu çəkmək üçün və şəklin ölçüsünü dəyişdirilməsi. Yəni burada görürsünüz ki, bizdə normalda ekran
enli olur. Burada isə şəklimiz hansı formadadır? A4 formasında, yəni düzbucaqlı şəkli formasındadır. Ümid edirəm ki, qısa da olsa sizə bu barədə məlumat verə bildim. Platformadakı tapşırıqları işlədikcə Comixin nə olduğu, Paint-də daha da işləmə bacarıqlarınızı ümid edirəm ki, sürətləndirə və inkişaf etdirə biləcəksiniz. Dərsimiz haqqında qısa məlumat bu qədər. Ümid edirəm sizə az da olsa məlumat verə bildim. Təşəkkürlər.